Hər vaxtınız xeyir olsun. Bəli, biz hazırda Ağdam ərazisindəyik və Qarabağ İqtisadi rayonunda erməni terrorçularına qarşı aparılmış tədbirləri müşahidə edirik. Elə dünən günorta saatlarından başlayaraq bu istiqamətdə tədbirlər başladı və elə gecə saatlarında da, elə gündüz olduğu kimi gecə saatlarında da bu istiqamətdə tədbirlər həyata keçirildi. Elə səhər saatlarıdır. Hazırda yenə də eyni istiqamətlərdə Ağdərə, Xankəndi, Xocalı, eləcə də Xocavənd rayonu istiqamətlərində antiterror tədbirləri həyata keçirilir. Elə hazırda durduğum yerdən mən rahat Xocalının Naxçıvanlı, Aranzəmin, Qarakənd və Xocavəndə qədər olan hissəsini müşahidə edə bilirəm. Elə səhər saatlarından da bu istiqamətdə ağır artilleriyanın səslərini eşidirik və buradan müşahidə edirik və elə gecə saatlarında da bu istiqamətlərdən də düşmənin səngərlərinə, hərbi texnikalarına ordumuz tərəfindən sarsıdıcı zərbələr endirildi. Bəli, qeyd etdiyimiz kimi tək bu istiqamətdə deyil, elə Ağdərə istiqamətində də ağır artilleriyanın atəşlərini biz müşahidə etdik və gördük. Onu qeyd edim ki, gecə saatlarında dünən terror əməliyyatları başlayan zamana nisbətən biz durduğumuz yerdən atəş nöqtələrini biz daha da uzaqlaşdığını müşahidə edirik. Yəqin ki, bu da onu deməyə əsas verir ki, Qarabağ İqtisadi Zonasında erməni terrorçularının təmizlənməsi prosesi sürətlə həyata keçirilir. Elə bütün istiqamətlərdə biz artilleriya atəşlərini, partlayış səslərinin daha da uzaqlaşdığına şahidlik edirik. Yəni bu istiqamətlərdə hazırda tədbirlər davam etdirilir. Yeni əlavə məlumatlar olduqca biz tamaşaçıların diqqətinə çatdırmağa çalışacağıq. Buyurun, əlavə sualınız varsa eşidirik.